Premier Liganın 2023-cü ildə keçirilən oyunlarında Qarabağ hamıdan çox, yəni 88 gol vurmaqla Azərbaycan çempionatlarında son 25 ilin rekordunu imza atıb. RTV-nin Peşəkar Futbol Ligasının rəsmi saytına istinadən məlumatına görə, bu toplardan 45-i cari mövsümün ilk, 43-ü isə ötən mövsümün ikinci yarısına təsadüf edib. 1998-ci ildən sonraki dövr üçün əvvəlki rekord 88 gola bərabər idi. Buna 2022-ci ildə nail olan Ağdam klubu öz göstəricisini 2023-cü ildə yaxşılaşdırıb.